Salam əziz dördüncülər, hörmətli müəllimlər, valideynlər. 4-cü sinif riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz səhifə 134, ümmləşdirici tapşırıqlar. Çalışma nömrə 1, görək nə yazır? Yazıq ki, hesablayın. 58 * 7 3 sütun. Misal var. 1-ci sütunda eyni ədədlər 7, 2-ci sütunda eyni ədədlər 77, 3-cü sütunda 777-yə vurulub. Biz 1-ci sütunu yerinə yetirsək, yəni ilk çalışmanı yerinə yetirmiş olsaq, digərlərini əslində şifai şəkildə hesabla bilərik. Məsələn ki, 1-ci 58 olsun, 7-ni yerinə yetirək. 58 vurulsun 7. 7 dəfə 8-in 56, 7 dəfə 5-in də 35 eliyəcək. Əlbəttə ki, bunları toplanmış olsaq eliyəcək 406. Deməli, 1-ci cavab 406 olacaq. Daha sonra əgər 858-i vurursa, 800-lə vuranda biz artıq 8-ə vurulduğunu bildiyimizə görə 7 və 8-in neçə edəcək? 56. 800-lə vurulduğuna görə 2 dənə də sıfır ardıcıl aşağı atsıq 4000 5600 edəcək. Deməli 5600-də burada yazsaq ə, nə olacaq? 0 0 6. Yəni 2 cavabımız olacaq 6006 daha sonra 2858-ə vursa deməli 2000-ə vursaq 14000 edəcək. Burada bir dənə 14000-də yazırıq və 60000 burada da 2 olacaq. 2006 cavabını almış ola 2000 deyirəm 2006 cavabını almış olaraq daha sonra 42858-i vurub 2858-i daha öncə vurmuşdu 40-ə vuranda da 280 min eləyəcək. Demək 280 min desən eyni deyirik, yazırıq 280 min. Ə e, cavabın da burada yazırıq, altını gətirdik, hesablayırıq və baxırıq ki, sonda nə oldu? 3 e, 300 min 6 cavabın. E, çox hesabladım. 3 milyon elədi. Ə, 0 gəldi bura. 0-a yaxın yazmışam ona görə. 0 0 0 bir də 3 300.006 cavabını almış olduq. Yəni ə, çox da çətinlik çəkmədən cavabları tapmış olaruq. Birincisi yerə yəni, ikinci sütunda yerini yetirsə 58 vurulsun 77. İkinci nə edirik? 58-i vururuq 77-yə. 7-ni Əlbəttə ki, burada olduğu kimi 1 2 406 eləyir 7-ni vuranda 406 eləyəcək. 70-i vuranda nəticə 4060 eləyəcək. O zaman 4060 yazsaq cavabımız nə olacaq? 4466 olacaq. Daha sonra əlbəttə ki, 800-ə vururuqsa 858-ə vursaq, neyidir? 858-ə vursaq 12, əgər şey 7-yə vursaydıq 858-i cavab nəça olardı? Burada yazaq cavabı 4466. Hazırdır cavab. Biz aldığımız cavab 6006 illi. Ona görə də 70000-ə 70, vuranda da nəçi olacaq? Bir dənə 0 ə, daha çox artmış olacaq. Yəni ki, biz 6006-nın üzərinə nə gələrik? 60060-a gəlmiş olarıq ki, e, bu da cavabımız nə şey eləyəcək? 66066 cavabını almış olarıq. Digər e, sütunda digər misallarda bu qayda ilə rahat şəkildə yerinə yetirə bilərsiniz. Bir qədər də özünüz düşünüb yerinə yetirməyinizi istəyirəm ki, əslində yolu tapdınız. Daha rahat şəkildə hesablama qaydasını bilirsiniz hesabla bilərsiz. Keçək növbəti çalışma brans ilə. Növbə çalışma 2-yə baha, 2 də yazın. Digər vurğu elə seçin ki, hasil verilən şərtə uyğun olsun. Yəni ki, biz 48-i elə bir ədədə vurmaq ki, 500-dən 600 arası bir ədəd alınsın. Biz də 1 2 48-i 10-a vursaq 480 eləcək. Yəni üstünə bir də 48 yazsək ə 500-dən yuxarı elədik. Yəni 11 və ya 12 yaza bilərik. Və 12 yazaq. 12 də yazsaq eyni cavabı alarıq, çünki 2-yə də vursaq 96 eləyir ki, bu da yəni ki 600-dən yuxarı keçməyəcək. Daha sonra 120, 120-ni neçəyə vurmalı ki, 2000-dən 3000 arası bir ədəd olsun? 12-ni neçəyə vuran da 20-dən yuxarı, 30-dan kiçik olar əlbəttə ki, 12-ni 2-yə vuran da deməli biz də 12-ni 2-yə yox 20-də nə edirik? 120-yə vursaq 2000-dən 3000 arası ədəd alınacaq. Daha sonra 1200-ü elə bir ədədə vurmalı ki, 4000-dən 5000 arası ədəd alınsın. Əlbəttə ki, biz 12-ni hansı ədədə vuranda 40-ın 50 arası alınır və yaxud da 40-ın 50 arası 12-yə bölən ədəd 4-dür. Beləliklə, de. ona görə də biz burada 1200-ü 4-ə vursaq 4000-dən 5000 arası ədəd almış olacaq. 4500-ü hansı ədədə vursaq 50000-dən e, 60000 arası ədəd alınacaq. Ona vuranda 45000 eləyir. 11-ə vursaq bir anda 4500 gəlir. Hərçə 50000-ə çatdı. 12, 12 ilə 13 arası B yazaq ki, burada 13 olsun. Heç bir problem yoxdur. Keçiririk. Növbəti çalışma 3-ə 3 də yazın ki, böləni elə seçin ki, qismət verilən şərtlərə uyğun olsun. Bölünən 84-dür. E, 84-ü əlbəttə ki, 80-i 20-yə bölsək cavabda 4 alınır. 84 də əlbəttə ki, 4-ə böləndə 21 alınır ki, burada da biz 4 yaza bilərik. 432-ni əlbəttə neçə ədəddə, hansı ədəddə bölməliyik? Yəni ki, böləni elə seçmək ki, 30-dan 40 arası alınsın. 10 2-yə, yəni ki, 1 2 10-a vursaq 30-dan yuxarıyancə yəni 3i 12-ə vuranda 36 eləyir. Deməli 12-yə bölünür. Məncə 30-43 bölünəcək. Aha, 43 bölünəcək. 3 dəfə 7 qalır 72 də 12-ə bölünür, bəli. 15 4000-dən 5000 arası əlbəttə ki 15000 400-dən 500 arası sıfırları qırağa qoysaq nə olacaq? Əgər ki biz 4-ə bölünmür, 5-ə isə bölünür. Burda nə çıxar olar? 30 e, cavabın almış olarıq. Burda da 50 cavabın yaza bilərik. Məncə səhv eləmirəmsə. Keçirik növbəti çalışma 4-ə 4-də nə yazır? 4-də yazır ki, sona kompüterdə 3584 sətrlik mətnin hər səhifəsində e, hər səhifəsində 28 sətir olmaqla səhifələdi e, hər səhifəsini səhifədə 28 sətir olmaqla səhifələdi. Səhifələrin sayı çox alındığından, sona mətni hər səhifəyə 4 sətir əlavə etməklə yenilədi. Yenidən səhifələdi. Neçə səhifə azaldı? Üçüncə tapırıq ki, yəni əvvəlki qaydən ki, hər səhifədə 28 sətir olsa, ə, 3584 sətri 28 sətirə bölsək, neçə dənə səhifə alınacaq? Onu tapırıq. Ona görə də 3000 584-ü ne ilə iç bölürük? 28-ə. 28-ə bölsək necə o sən 35 1 dəfə bölünəcək. 28 yazıldı. Çıxdıq 35-dən 28, 7 qaldı. 78 78 28-i 3 dəfə bölünmür. Xeyr. 3 dəfə 84 eləyək. Deməli 2 dəfə 82 81 eləyəcək. 3 dəfə olsa 56 84 bəli. 2 dəfə eləyəcək. 2 dəfədə 56 78-dən 56 çıxsaq yerdə qalacaq 22. 22 qalır. 22 bir dənə də 4-ümüz qalıb 4-ü gətirsək bura 224-ü 28-ə bölsək sonu 8 olması, 8 8 yox 8-ə vursaq 64, 160, o da bəli, 8 dəfə, 8 dəfə də 28-in 224 cavabını almış olarıq. Deməli, ilk olaraq 128 səhifə alınacaqdı. Daha sonra, yəni hər sətirə, hər səhifəyə 4 sətir də əlavə etmiş olsa, o zaman nəticə eləyəcək? 28 üzərinə 4 gələrik də bərabərdir. 32 səhifədən ibarət səhifələr olacaq ki, burada nə qədər əlavə olunur, yəni ki, nə qədər azalır, onu, yəni ki, neçə səhifə eləyirik, ilk öncə onu tapırıq. E, 3584-ü bölürük 32-yə. Yenə 35 32-yə bir dəfə bölünəcək. Bir dəfə 32 32 eləyir, yerdə qalacaq 3. 38 yenidə bir dəfə bölünür. Burada yenidə 32 yazırıq və 6 64 də 2 dəfə ədədi neçə 112. Deməli növbətdəfə 112 olacaq və 128-dən çıxsaq 112-ni yerdə nəcə qalacaq? 16 qalacaq. Deməli 16 səhifə azaldı. Səhifələrin sayı 16 səhifə azalmış olacaq. Növbəti çalışma 5-ə baxaq. 5-də yazılı ki, Səməd, Zəhra və Zeynəb gilin evlərinin bir-birinə görə yerləşmə planı şəkildə göstərildiyi kimidir. Planda hər 1 santimetr reallıqda 1000 metrdir. Bu şərtə görə onların evləri arasındakı real məsafəni hesablayın. Biz real məsafəni hesablayarkən bu evlər arasındakı məsafəni bilməliyik. Məsələn Səmədlə Zəhra Səməd Zehra Yəni bu iki ev arasındakı məsafəni tapmaq istəyiriksə, Səməllə Zəhra görə evin arasındakı məsafəni eynilirik, ölçürük və əlbəttə ki, məndə xərtəx yoxdur, məndə olan şəkil də sizin kitabdakı şəkilindən uyğun olmasa da, ilk öncə ölçmək təqribi ölçürəm ki, nə olaracaq 13 deyək ki 14. 14 təqribi ölçdüm ki, yəni 14 metr idi deyə e, 14 santimetr idi. Əgər 1 santimetr reallıqda 1000 metrdirsə, o demək ki 14 santimetr nə olacaq? 14 vurulsun 1000 bərabərdir 14000 santimetr. Yəni e, 14000 metr başlayın. Ə, yəni ki 1 santimetr reallıqda 1000 metrə bərabər isə, onda 14 santimetr 14000 metr eliyəcək ki, bunda kilometrlə hesablayırıq. Yəni kilometrə çevirmiş olsaq bərabərdir. Yəni 1000-ə bölərik, beləcək 14 kilometr məsafə etmiş olacaq. Yəni mənim hesablamalarımla sizin hesablamalarınız dəftərlərinizdə oğru gəlməyəcək. Ona görə də siz ilk öncə nə edirsiniz? Bu məsafələri ölçürsüz özünüz. Daha sonra Səmədlə Zeynəb gilin evin ölçsək bura təqribən 19 olacaq. 19 santimetrə bərabərdir və yazırıq Səməd və yaxud da Zəhra Səməd və Zeynəb Səməd. Səməd, daha doğrusu Səməd və Zeynəb 19 də 19-u nə edirik? 19sa 1 santimetr 1000 metrə bərabərdirsə reallıqda onda xəritədəki 19 plandakı 19 santimetri 1000-ə vursaq cavabımız nəçə eliyəcək? 19000 metr eləyək ki, bu da bərabərdir 19 kilometrə bərabər olacaq. Və sonda da nə edirik? Zeynəmlə Zəhra gəlin evin arasındakı məsafəni ölçürük. Bu da təqribi 19 oldu. Yenə məndə təqribi olduğuna görə təqribi ölçürəm. Ona görə də yazıram ki Zeynəb Zəhra və 19-u vuraram 1000-ə. Bu da bərabərdir 19 min metr. Bu da bərabərdir 19 kilometr edəcək bu qədər. Yəni ki, e, real ölçüyü e, çevirmək üçün xəritədəki ölçünü ilk öncə ölçməliyik və hər 1 santimetri realda 1000 metrdirsə, neçə santimetrdirsə həmin santimetri 1000-ə vurmalı olarıq. Bu cür hesablayarıq. Siz də kitabınızda ölçüb daha sonra hesablayarsınız. Çalışma nömrə 6-ya baxaq. Yazı ki, sahəsi 182530 kvadrat metr olan bağda meyvə ağacları, tərəvəz və dənli bitkilər əkilmişdir. Meyvə ağacları sahənin 1/5 hissəsini tutur. Qalan yerin yarısını tərəvəz, yarısını da yarısını isə dənli bitkilər əkilmişsə, dənli bitkilər əkilən sahənin neçə kvadrat metridir? İlk öncə ə, biz 5də 1-i əgər biliriksə, e, meyvə ağaclarının e, sahənin 5də 1-ini tutsa, deməli digər isə nə olacaq? 5də 4 olacaq. Əslində bu 5də 4-ün də yarısı, yəni 4-ün 2 hissəsi nə olacaq? E, tərəvəz əkilmiş yer olacaq. 5də e, 2-si də nə olar? E, digər də dəyərli bitkilər əkilmiş yer olar. Yəni biz bunu e, daha qısa yolla hesablaya bilərdik ki, ilk öncə adi şəkildə hesablayırıq ki, ümumi sahənin 1/5 hissəsini tapırıq ki, nə qədəri hansı hissəsi meyvə ağaclarıdır, onu tapırıq. Ona görə də 1000 182.530-u nə edirik? bölürük 3-ə, 5-ə, yəni məxrəcə bölüb sürətə vurmaq lazımdır. 18-i 5-ə bölsək, mən burada birbaşa yazıram. Yəni bu 1 də 1-ə vurduqda eyni ədəd alındığına görə 18-i 5-ə bölsək 3 eləyəcək, 3 qalır. 32 6 eləyəcək, 2 qalır. 25 5 dəyəcək, də 3 bölünmür, 0 yazırıq. 30-da 6 elədi. 36506 kvadrat metr nə olacaq? Meyvədir. Qalanı əlbəttə ki, qalanı tapmaq üçün də 1/5-i getdisə nə qədər qalacaq? 5d 4-ü qalacaq və yaxud da e, 182530-dan çıxırıq neçəni? 36506-nı çıxsaq 0-dan 6 çıxanda 4 eliyəcək. Yəni burada 2 qalıb, 2-dən 0 çıxanda 2, 5-dən 5 çıxanda 0 və 2-dən 6 çıxanda çıxmaq olmur. 12-dən 6 çıxanda 6, 8 7 qalıb, 7-dən də 3 çıxanda 4. Və burada da 1 qalır, neçə eləyir? 146024 kvadrat metr. Yer qaldı ki, onun da yarısıdirsə, deməli 2-yə bölürük. 14000, 14000 yox, 146024-ü bölürük 2-yə. Bu da bərabərdir. 14-ü 2-yə bölsək 7 eləyəcək, 6-nı bölsək 3 eləyəcək, 0-ı bölsək 0 eləyəcək, 2-ni bölsək 1 eləyəcək, 4-ü böləndə 2 eləyir. Bu da eləyəcək nə qədə? 7312 kvadrat metr. Deməli, yarısı əyyar ki tərəvəz əkilibsə, digər yarısı da, yəni 7 73.000 12 kvadrat metr sahəyə də nə əkilib? dənli bitkilər əkilmişdir. Bu da cavabımız olacaq. Bəs başqa şəkildə necə tapardıq, müəllim? Əlbəttə ki, bütün sahə 5 bərabər hissəyə bölünsə, yəni bunun 5-də 5 hissəsi bütün sahədir. Bunun 5-də birin əgərşi ağac əkilibsə, yerdə nə qalacaq? 5 hissədən 1 hissəni çıxdıq, yerdə nə qaldı? 5-də 4 hissəsi qaldı. Bu 4 hissənin yarısı də yarısını içəcək 5-də 2 eliyəcəkdi ki, və biz əlbəttə ki O e, bir başa, yəni 182530-u 5-ə bölüb 2-yə vursaq cavabımız yenə də 73012 kvadrat metr olacaqdı. Yəni ki, bir başa da bunu bu şəkildə hesabla bilərdik. Bu səhifə üçün sonuncu çalışma oldu. Növbəti video izahlarda görüşənə qədər, sağ olun.